Salam değerli dostlar, her birinizi hoş gördük. Bugün size 10 sentyabr 2021 yılın astroloji prognozlarını söyleyeceğim. Prognozlardan önce bildirim ki, bugünün mahiyyeti çok önemlidir. Bugün pul kazanmak, belə deyim, gelir elde etmek, maliyyə sahasında uğurlara yiyelənmək için çok önemli, çok aktiv gündür. Gerek bundan istifadə edersiniz. Tabii ki, bu dünya elə qurulub ki, bir tərəf daha çox qazananda bir tərəf ucuzur. Yəni hər kəsə bərabər paylanılmır bu dünyada heç nə. Çünki bura cənnət deyil. Ona görə aktiv adamlardan gedir söhbət. Ağıllı, dərrakəli, işini bilən, doğru işdə olan, yerində olan, doğru sağlam ətrafla bir yerdə olan insanlardan gedir söhbət. Yəni bu gün zəka, ağıl, məntiq işlədənlər, əgər o pul istiqamətindən gedir söhbət, o işlədənlər, o xüsusiyyətləri mütləq gəlir əldə edəcəklər, qazanacaqlar. Haradansa alacağınız varsa alın, məsələn, kredit götürmüşsünüzsə, ya digər məsələlər varsa onları mütləq həyata keçirin. Yəni, bugün ümumi astronomik göstəricilər bunu vəd edir hamı üçün. Amma ayrı-ayrı bürclərində təbii ki, spesifik xüsusiyyətləri və ənənəvi proqnozları var. Hər bir fərdin individual olaraq onu da sizlərə çatdırın və şükür 10 günü də arxada qoyduq sentyabrın və növbəti mərhələ üçün qoyhamıya düşərli, uğurlu, səmərəli bir dövr başlasın və başlayaq 10 sentyabrın konkret bürclərinə görə nə olur. Çox kəkəliyirəm deyəsən, bəlkə də istidəndir, bilmirəm. Qoç bürcü. Hansısa sövdələşmələr ilə bağlı bəzi anlaşılmazlıq yarana bilər. Lakin bunu zorakı üsullarla yoluna qoymaq səmərəsizdir. Axşama doğru yaxınlarınız tərəfindən sevinəcəyiniz də gözlənilir. Bəli, zor işlətməyin bugün, heç olmasa bugün. Zorakı yollarla yox, təmkinli, məntiqli yollarla hədəfinizə doğru irəliyin. Buğa bürcü. Bütün gücünüzü fəaliyyətə həsr etsəniz, ötən günlərdə yarımçıq qalmış problemləri dəf edəcəksiniz. Uzaq səfərə çıxma fikrindən daşının ki, hazırda olduğunuz yerdə daha çox işləriniz var, öhdəlikləriniz var. İşgüzar sövdələşmələrdən qətiyyən yan keçməyin. Əkizlər bürcü. Rastlaşdığınız problemləri dinc yolla həll etməyə çalışın. Kənar müdaxilələrə o qədər də əhəmiyyət verməyin. Günün ikinci yarısı aldığınız hər bir dəvəti təxirə salsanız daha yaxşı olar. Xərçəng bürcü. Nədənsə son vaxtlar ulduzların tövsiyələrinə əməl etmirsiniz. Belə pasivliklə irəli getmək isə çox çətindir bildiyiniz kimi. Bu səbəbdən də nahardan sonra gözlənilən, yəni bu gün üçün heç olmasa buna riayət edin, önəmli şanslarınız olacaq. Gərək bundan, yəni nahardan sonra önəmli şanslarınız olacaq bundan bəhrələnin. Şir bürcü. Bürcünüz üçün həftənin ən aktiv günü olacaq. Ulduzlar daha çox maliyyə imkanlarınızın genişlənəcəyini bildirir. Bu səbəbdən də potensialınızdan yararlanıb büdcənizi artırmağa çalışın. Qız bürcü. Ulduzların sizə verdiyi tarixi fürsətdən bəhrələnməyə çalışın. Bütün gücünüzü səfərbər edin, həm də öz bürcünüzdür. Hamıdan güclü, enerjili və şanslısınız, onu da bilirsiniz. Yəni boş dayanmaq məğlubiyyət deməkdir bu gün üçün. Yaxşı mənada hər bir vasitədən istifadə etməyiniz sizi hədəflərinizə daha tez çatdırar. Tərəzi bürcü. Hər bir münaqişədən uzaq olmağa səy göstərin. Rəqib və düşmənlərinizdən qisas almaqdansa yarımçıq planlarınızı yekunlaşdırın. Çünki sizin qisas almaq, nə isə köhnə palan içini açıb bağlamaq, ortaya tökmək üçün sizin potensialınız yetmir bugün üçün, zəifdir. Ona görə ancaq əldə olan işlərinizi yekunlaşdırmağa çalışın. Ailə sevgi münasibətlərində də səbirli və mülayim olun. Əqrəb bürcü. Bakı vaxtı ilə səhər saat 11:01-dən mənfi yüklü ay sizin bürcdə olacaq. Ona görə də daha çox həmişə dediyimiz bir sözü mən yenə təkrarlayıram ki, ay hansı bürcdə olursa 30 gün ərzində 2 gündən çox olmur hansısa bürcdə.
Və həmin vaxtda insanın immuniteti aşağı düşür, müqavimət gücü zəifləyir. Yəni riskdən uzaq olmalıdır, yeni işlərə, riskli işlərə başlamamalıdır. Ancaq əldə olan mövqələri qorusa yetərlidir. Yəni ona görə mən bunu həmişə deyirəm ki, bir dəfəlik yadınızda qalsın. Yəni səhər saat 11-dən deyək də bir dəqiqə oyan-buyan olmasın. 11-dən ay sizin büdcə daxil olacaq. Lap vacib işiniz olsa 11-ə qədər yekunlaşdırın. Az deyil, az vaxt deyil. Təxirə salmaq bəzi işləri yaxşı olar. Bugün həm də mübarək yerlərə, adamlara, ziyarətgahlara baş çəkməyiniz də yaxşı olar. Yəni bu tövsiyə olunur ki, getsəz yaxşı olar. Mənəvi aşınmadan qurtula bilərsiniz. Axşam saatlarındasa, amma bu çox axşamdır. Saat 8-dən sonra maraqlı insanlarla üzləşmə ehtimalınızdan da xəbər verilir. Oxatan bürcü. Ətrafınızdakıların sizin kimi olmamasından daima məyus olursunuz. Hər bir kəs istəyər ki, ətrafındakılar öz kimi olsun əslində, amma tale belə deyil. Müxtəlif insanlar varsa, müxtəlif xarakterlər də var. Psixologiyada bir söz var, deyir, min nəfər min fərqli rəy deməkdir, min fərqli münasibət deməkdir. Bax, bunu həmişə yaddaşda saxlamaq lazımdır. Və siz ətrafınızdakıların sizin kimi olmamasından məyus olursunuz. Unutmayın ki, yəni onu qeyd eləmişəm, hər kəsin öz xarakteri var və reallığa düzgün yanaşmaq lazımdır. Amma kobud adamlar rastınıza çıxsa, onlara qarşı sərt olun, əgər əlinizdə əsaslı arqumentlər varsa. Oğlaq bürcü. Şəxsi büdcənizi artırmaq üçün geniş imkanlar qazansanız da bu təqvimi mübahisəsiz başa vurmayacağınız gözlənilir. Ulduzlar son vaxtlar səbirsiz və əsəbi olmanızdan da şikayətçidir. Ona görə bax bu proqnozu öncədən ona görə deyirik ki, tədbirli olub ölçü götürəsiniz və mübahisəni özünüzdən yan buraxasınız. Bizi də savaba atasınız ki, bax biz dedik kimsə mübahisədən uzaq oldu, nə gözəl. Su tökən bürcü. Günün ümumi mənzərəsi qənaət bəxş olsa da, bəzi vacib məsələlərdə həlledici qərarı özünüz çıxarmalısınız. Xüsusən də nahardan sonra uzaq görənliyə ehtiyacınız olacaq. Gün ərzində səhhətinizi də qoruyun, çünki passiv olacaqsınız, yəni enerjiniz azdır bugün. Balıqlar bürcü. Gün ərzində yalnız adi işlərlə məşğul olmalısınız. Hansısa ciddi məsələyə müdaxilə etmək, risklərə meyillilik arz olunmazdır. Xüsusən də saat 15-dən sonra, yəni gün orta saat 3-dən sonra ayıq-sayıqlığınızı artırmağınız tövsiyə olunur. Məndən bu qədər. Diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.